bayram günündə əməkdaşımız Aysel Zahid qızı uşaq onkoloji klinikasında müalicə alan balacalara baş çəkib. Cavan və qoca yaşlarında bugün hər kəsin ehtiyatlanlığı xəstəlikdən müalicə alan bu balacaların Respublika günü ilə bağlı təəssüratları maraqlıdır. Uşaqlar bizim gələcəyimizdir deyib müstəqillik günü ilə əlaqədar gələcəyimizin tariximizə nə qədər bələd olduğunu öyrənmək üçün fərqli bir məkana gəldik. Qafqazda yeganə klinika sayılan, yaşı 18-ə qədər olan 60-a yaxın uşağın müalicə aldığı uşaq onkoloji klinikasındayıq. Bu uşaqların yanına dəfələrlə gəlməyimə baxmayaraq, onların həssaslığını nəzərə alıb hər dəfə diqqətli olmağa çalışıram. Bilirəm ki, onların etibarını qazanmaq, dil tapmaq çətindir. Amma bilmirəm, bugünün təsirindəndir ya yox, uşaqların söhbətindən doymaq olmurdu. 10 yaşlı Zəhra məktəbdə Azərbaycan tarixindən yaxşı qiymət aldığını bizə sübut elədi. Zəhra, bugünün tarixinlə bağlı hansı məlumatın var? 1918-ci yazmış Azərbaycan Xalq Cümhuriyyəti əlaqələndirdi. Onun da bənisi Məhəmmədən Rəsulzadə olub. 23 ay ömürsün. Xəstəxanada müalicə olunmalarına və əzizlərini gec-gec görmələrinə baxmayaraq, adi həyatda sağlam insanların simasında çox az-az təsadüf olunan təbəssüm uşaqların özündən əksik olmurdu. Bir-biri ilə zarafat edən bu həmyaşlı uşaqların 5 yaşı olmasına baxmayaraq, kifayət qədər məlumatlı idilər. Elkin, bugün nə bayramıdır? Müstəqillik. Müstəqillik nə deməkdir? Azadlıq demək. Sən azadlıq haqqında, müstəqillik haqqında hansı şeir, nəsə bilirsənmi? Dur, millət ayağa. De görə biz də işte. Dur, millət ayağa, getməli, qısa çalmağa, könüllü getməli, vətəni qormağa. Mən elə bilirdim ki, onlar baş verənləri anlamır. Amma Sadiqin büyüyəndə kim olmaq istəyirsən sualıma verdiyi cavab mənim fikrimi dəyişdi. Həkim. Həkimlərin sözlərinə görə uşaqların qəbul etdikləri dərmanlar səbəbindən onlarda bir qədər zihni geriləmə müşahidə olunur. Bacı Sərxan da nə qədər çalışsa da himnimizin sözlərini xatırlaya bilmədi. Amma gəlin etiraf edək ki, onun unutqanlığında da bir şirinlik var. Azərbaycan, Azərbaycan, ey qəhrəman evladına şanlı vətən. Burası nə idi? Uşaqları belə vəziyyətdə görmək nə qədər çətin olsa da, onların sevinci, gülüşü, zarafatları insanda yaşamaq hissini daha da artırır. Gələcəyə böyük ümidlərlə baxan bu uşaqlarla görüşümüzsə nə ilk, nə də sondur.